Xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan salamlayıram sizləri. Sabahınız xeyir açılsın. Evinizdə hər zaman ruzi bərəkət. Bugün də gözəl bir gündür və gözəl bir gündə görüşünüzə gəlmişik. Gözəl bir mövzunu müzakirə edəcəyik. Uğur sizin üçün nə deməkdir? Elə bu haqda danışacağıq. Təbii ki, hər birimiz bilirik ki, uğur pilləkənini heç kəs əli cibində qalxmır. Yəni, keşmə-keşli ömür yolunda yıxılırıq, qalxırıq, bəzən olur ki, qəlbimizə deyirlər. Yəni, hər zaman olur hər bir insan həyatında, amma buna baxmayaraq, əgər bizim gücümüz, cəsarətimiz, səbrimiz varsa, uğur əldə edə bilirik. Təbii ki, həyat belədir. Əsas odur ki, sevdiyiniz işin öhdəsindən gəlməyi bacarasız. Yəni, həyatda 3 vacib əməl var ki, bunu hər birimiz edərkən çox düşünməliyik. Birinci, ailə qurarkən ölçüb biçməliyik. Necə bir ailə quraq ki, ömür boyu, ömür gün yoldaşımız olsun. Yəni, sonra kəşke deməyə. Hər bir insanın həyatında o kəşkelər olur. Bilsəydim, evlənməzdim. Bilsəydim, həyatımda bu insanla ailə qurmazdım. Yəni, bunu düşünməliyik. Yüz ölç, bir biç. Bir dost seçərkən gərək yenə də düşünək. Elə bir dost seçək ki, Cəlaləddin Mövlanə Ruminin bir gözəl fikri var, deyir, dostu olan güzgüyə baxmaz. Yəni, elə bir dost olsun ki, sir dostu olsun bizə, cib dostu, şan-şöhrət dostu olmasın. Bir də iş, yəni iş də belədir ki, hansı bir işi seçirsən seç, bəzən valideynlərin təqidi ilə işlər, seçənlər olur, amma əsas odur ki, öz arzun, öz istəyin, öz amalın olsun, o uğuru da əldə edə biləcəksən. Bəli, elə bu mövzunu bugün sizli bizlə müzakirə edəcəyik. Uğur sizin üçün nə deməkdir? Siz yazın, mən yazmış olduğunuz SMS-ləri səsləndirəcəm. Səhər-səhər bir yaxşı çay hazırlayın, artıq 9 tamamdır, biz efirimizi başlayalım. Hər zaman olduğu kimi odur ki, sizin də fikirləriniz, düşüncələriniz bizim üçün vacibdir. Bir də onu deyim ki, burada WhatsApp nömrəsi görürsünüz ekranda. O WhatsAppdır. Yəni yazın. Mən burada sizin yazmış olduğunuz SMS-ləri oxuyacağım. Sadəcə uzun-uzadı yox, qısaca fikirlərinizi yazın. Amma studiyamıza məxsus olan nömrəmiz isə 648-08-47 nömrəsidir. Zəng vurub, öz fikirlərinizi bizimlə paylaşa bilərsiniz. İndi isə, təbii ki, bizim studiya efirimizdə yayımlanan Toyların Ulduzu gözəl etili layihə var ki, hansı ki orada biz çox insanları tanıyırıq, musiqiçilərimizi tanıyırıq, həm özümüz tanıyırıq, həm bir milyonlarla insanlarımız. Və bugün də dünən həmkarım İbrahim Azərinin təqdimatında yayımlanan o proqramda seçilən ifaçılarımız bu. İstədim ki, elə səhər-səhər onları dəvət edim, ifalarını eşidək, elə uğurdan danışaq sizli bizli, diqqətiniz bizdə olsun. Odur ki, çox yaxın dostumuz Araz gəlir bura. Dünənki proqramda da özünüz də gördünüz ki, qalib oldu. Araz Cəllabatlı gəlir. Gəl, gəl, gəl. Sabahın xeyir olsun. Necə sən, Araz? Öncə təbrik edirəm. Uğurların bol olsun. Buyur, üzünü kameramanlara tut. Təşəkkür edirəm, Uğraman xanım, sizlərə. Sabahınız xeyir olsun bütün Azərbaycan xalqı. Sizlərə təşəkkür edirəm. Bu gözəl verinə sizlə yenə də mənə dəvət elədiniz. Allah sizləri olsun. Mən demişdim, sən qalibsin. İnanıram ki, möhtəşəm bir veriliş olacaq. Təbii, təbii. Hə, nəyək? Gəl əyləşək. Çayımız da vardı orada, ha? Yoxsa yoxdur hələ? Hə, var. Çayımız da hazırdır. Və digər bizim, deməli, Toyların Ulduzu proqramında iştirakçımız bugün bizimlədir. Elnur Arzuman oğlu gəlir. Elnur, xoş gördük. Sabahın xeyir olsun. Necəsiz? Çox sağ olun. Hər birinizə salamlayıram və Azərbaycanım, sabahınız xeyir, uğurlu olsun deyirəm. Bizi bura dəvət etdiyiniz üçün minnətdarıq sizlərə, var olasınız. Təşəkkür edirəm. Bugün də gözəl bir mövzunu müzakirə edəcəyik. Buyurun, əyləşin. Mikrofon sizdə olsun, mikrofon sizdə olsun. Bugün gözəl bir mövzunu müzakirə edəcəyik, uğura gedən yoldan danışacaq. Təbii ki, hər bir insan hansı işi olur olsun, istəyir ki, o işi həyata keçirsin. Amma arzularımız, istəklərimiz olmalıdır. Təbii, mani olanlar da olur, amma əgər mənim istəyim, arzum varsa, istəyirəm ki, o arzuma çatım. Onun üçün də mücadilə etmək lazımdır, eləmi? Mikrofon da zəhmət olmasa. Nə olub sənə, bir tərs, elə bir yuxudan yarımçıq durmursan? Bir
Niyə? Mikrofon yandır. Hələ sizin evdən də çıxır, Lənkəran şəhərinə toya gedəcəm. Bir yorğunu, arx, şam da efirdən çıxmışam. Bilirsən necədir? Demişəm ki, heç vaxt, heç nədən şikayət etməyin. O pandemiya vaxtı gördün nə qədər insanlar əziyyət çəkdi. Çox yorğun olmuşuq. Bu hamısı bu sizin o şikayətinizin sayəsindədir. Tək ki, toylu bir saatli günləriniz bolsun. Tək ki, Azərbaycanımıza, xalqımıza həmişə toylu, gözəl günlər qismət eləsin. Bizlər də gedib iştirak edək inşallah. Əsas da görüm, maman izləyir bizi. İzləyir, baxır, hə. Xanım ağanı, xanımı salamlayıram. Çox sevdiyim bir xanımdır. Mən onu efir vasitəsilə salamlayıram. Hər sabah, deməli, 9 tamamda bizi izləyir. O qədər gözəl insandır, o qədər gözəl anadır. Əllərinizdən öpürəm. Ağa xanım ana, Allah sizi var eləsin. Canınız sağlam olsun. Həmişə dualarınız ki var, evladlarınızın üstündə nəski olmasın. Çünki həyatda ən gözəl dua ana duasıdır ki, çətinliyə düşəndə, məhfumiyyətə düşar olanda ona həmişə ehtiyacımız olur. Ona görə də sağlığında analarımızın qədrini bilək, valideynlərinizin qədrini bilək ki, sonra üzülməyək. Bəzən olur ki, analarımızı, valideynlərimizin qədrini bilmirik, zaman keçir, Allah uzaq eləsin, indi o qismət də hər birimiz onsuz da bu dünyada varıqsa, ölümlü dünyadır, sabah olmaya da bilərik, heç kim ölümlə sığortalanmayıb. Amma zaman keçir, elə bir an gəlir ki, deyir, yanağından yox, torbağından əzlərimiz. Bizi izləyənlər çalışın, hər zaman valideynlərinizi dəyər. Hər səhər yuxudan oyanmışsınız, bir dənə zəng vurun, halını soruşun, istədiyini alın, inanın ki, çox gözəl olacaq və gününüz uğurlu olacaq. Hətta həmişə deyir, sınayın da, evdən çıxanda. Evdə valideynləri sağdırsa, varsa, əlindən öpün. Bir saçını qoxlayın, bir anada bir qəribə bir qox var. O qoxunu heç nə əvəz eləyə bilməz. İnanın, həmin günü bərəkətimiz var. Çoxları bugün arası nə deyir? İnanırsan, toya da gedirəm, hər gün pulum da var, qapıdan gəldi, bacadan çıxır da. Deyirəm, evdə valideynim var, deyir, hə. Sonuncu dəfə ona nə qeyin almışsan, nə ürəyini sevindimsən. Nə bilim, valla, vaxtım olmur, bütün gün toylardayım. Amma hər toya gitmək vaxtımız vardır. Demək, insan istəsə, anasını, valideynini sevindirə. Ona görə də çalışmaq lazımdır ki, valideynlərimizi sevindirək ki, bərəkətimizə bərəkət gəlsin. Əlbəttə, inşallah bütün valideynlərimizə can sağlığı versin, Allah hər birisini qorusunlar. Xuraman xanım, mənim fürsətdən istifadə edib, dünən toyların olucu lahiyyəsində İbrahim qardaşımızı da salamlayıram efir vasitəsilə. Mən dünənləri dəstək olublar, dəstək olan bütün hər kəsə təşəkkürümü bildirirəm efir vasitəsilə, deyirəm Allah sizləri var eləsin, Allah hər birinizə can sağlığı versin. Həmişə Azərbaycanımızda, elimizdə, obamızda toylar olsun, şənlilər olsun inşallah. Nə gözəl. Azərbaycanımıza toy yaraşır. Bəli, bizə həmişə toylu, bir saatli gün yaraşır. İndi isə gəl səhər-səhər ifanı işidək. Sonra söhbətimizi davam edək. Uğura gedən yoldan danışacaq. Söz vermedin, çığır verdin,
adı verdin, ah vermedin. Sen bu cana bakt vermedin. Ne vermişsen bana dünya. Yalan verdin, hak vermedin. Adı verdin, bakt vermedin. Sen bu cana vermedin. Sen bu cana vakt vermedin. Ne vermişsen bana dünya. Ne vermişsen bana dünya. Ne vermişsen bana. Buradan da güzel sözleri var. Ne vermişsen bana dünya. Bəli. Dünya bize sağlık verip, dünya bize düşünce verip, zengin tefekkür verip, hayat verip. Esas odur. Esas odur. Her şey verip. Ama biz o her şeyden gözəllikləri seçib həyatımızı yaşamalıyıq. İnsanları sevməliyik, dəyər verməliyik və uğuruna sevinməliyik. Bugün uğurdan danışırıq. Araz, buyur. Uğura gedən yoldan danışırıq. Deyir, uğura gedilən yoldur. Çatmağımız məkana, hansı məkana çatmağımız bəlli deyil. Əsas odur ki, o yolu gedək. Yıxılaq, qalxaq, duraq, amma gedək. Buyur. O hər şeydən mikrofon desə söndürmüsən? Yox, açıq. Açıq, aha danış. Uğurum elə mənim buradadır. Bax, bu sizin efirinizdir. Nə gözəl, nə gözəl. Əsas odur. Deyir, insan sahib olduğunu deyil, rastlaşmaq istədiklərinə çatar. Yəni, məsələn, mən həmişə yuxudan oyananda elə özümə də, uşaqlarıma da, qızıma da, İlahiyə də, Cavidə də həmişə bir şey deyirəm. Yuxuda evdən çıxanda birinci deyim ki, ya Rəbbim, məni yaxşı insanlarla rastlaşdır. Bunu hər birimiz deməliyik. Təbii ki, onu hər zaman deyir. Bəzən o qədər insanla, elə insanla üz-üzə gəlirsə, səhər-səhər yuxudan evdən çıxanda, deyirsən ki, Allah görsün, günüm necə keçəcək. Yəni, bilirsən ki, o insanın imanı, əməli salih deyil də. Yəni, o cür insanlar var. Mən əvvəllər elə bilirdim ki, həyatda hamı özümüz kimidir, amma zaman keçdikcə baxırsan ki, elə deyil. O qədər sənin uğuruna sevinməyən, o qədər, məsələn, bugün qadınlardan çox kişilər qeybət edir. Yəni, siz incimin, hamıya şamil etmirəm. Əvvəl elə deyildi, əvvəl baxırdan qadınlar daha çox qeybət edirdi, qadınlar daha çox, məsələn, onun bunu dedikodu edir, amma indi baxırsan ki, kişilər daha çox qeybət edir, daha çox, məsələn, deyirlər, hə, nə tər oldu, Araz bugün bu qədər səs topladı. Yəni, kişilərin arasında işlə demək şoka düşürəm. O 100%-dir. Dünənki efirdən Xuraman xanım, mənim elə bu həyatda, deyir, səni istəməyən adamın olmasa, sən qabağa getmirsən. Bəli, onu da bəli. O düz sözdür. İstəməyən adamın olmasa, sən bəli. Bəli. Ona baxırsan, ona baxırsan, daha da yaxşı şeylər edirsən ki, sən qabağa gedəsən. Bəli. Mənim şəxsən deyirəm ki, yəni məni istəməyənlər, insanın özdə istəməyənləri bir şey qeyd edeyim, nə uzaqdan, uzaq adamlar deyil. Baxır, bəzi ətrafıdır və öz qohum əqrəbəsidir bəziləri. Bax, İstəməyən odur. Tanıya bilirsən mi, Araz? Əlbəttə ki, mən tanıyıram. Necə tanıyırsan? Əlminiz kimi tanıyıram. Biz necədir? Bax, bəzən deyirləri dar günün dostu. Mən o sözlə, öz fikrimlə, yəni özüm kəşf etmişəm ki, o söz düzgün deyil, nə mənada? Dar gündə yadda gəlir mənim yanıma, doğmalarım da gəlir. Amma mənim uğurlu anımda, mənim yanımda olan mənim dostumdur. Bunu mən deyirəm. Mənim uğurlu anımda, elə mənim üçün hər günüm, hər dəqiqəm uğurludur. Bu uğurlu günü də mənə yaşadan, mənim üçün əziz olan bir insandır ekran vasitəsilə. Bizə də baxır və dünənlərdə mən dedim efirdə də mənə həmişə dəstək olubdu, istəyir mahnı seçimimdə.
istəyir bu sənətdə. Mənim üçün həqiqətən də çox böyük dəstək olubdu o insan. Mənə salamlayıram efir vasitəsilə. Bir an baxırlar bizə. Adını çəkməyimi istəməyib. Aha. Hə, istəmir adını çəkməyimi. Yox, o sənin, o sənin dostun ola bilər. O sənin dostun, can dostun da ola bilər, sir dostun da ola bilər, ürək dostun da. O bambaşqa bir şeydir. O sənə çalışır, bir vasitəçidir. Amma bugün sənin uğurun olanda, sənin yanında, məsələn, Elnur olsun, sənin yanında İmran olsun, sənin yanında Xuraman olsun. O mənada deyirəm ki, yəni uğur qazanan, bugün qalibsən. Kimlər səni təbrik elədi? O sənin artıq dostlarındır. Kimlər təbrik etmədi? Kimlər sənin yanında olmasa, onlar sənin artıq sevinməyən insanlar doğruna. WhatsApp-ımda bir 1000 nəfərə yaxın adam var. Hı-hı. O neçəsi sən təbrik elədi? Demə olsun ki, bir 20-si 30-um. Təbrik elədi. Nə danışırsan? Təbrik elədi, valla. Hətta belə. Valla deyirəm. İnana bilmirəm. Yəqin ki 1000 nəfərə yaxın adam var. O 1000 nəfərin də bir 500-600 nəfəri də elə qohum əqrəbədir. Qohum əqrəbələrdir. Amma şükürlər olsun ki, Rəbbimə dünənki yəni dəstək olanlar da oldu. Kimlər dəstək olsa yenə də deyirəm mən təşəkkür edirəm. Amma ki dünən hər şeyi mən gördüm. Kimin kim olduğunu dünən tanıdım mən. Bəs insan nə ilə deyirlər ki, sənin ən yaxşı gündür. Bəs mən onu deyirəm də, yəni o kəşf etdiyim üçün deyirəm ki, uğurlu anında səni sevənlər sənin dostlarındır. Bunu bilin. Hamı da bilsin bunu. Keçən dəfə bir söz dedin. Bilməm yadıma düşsə o sözü mən deyəcəm. Aha. Eləsi var məsəl üçün çıxır deyir ki, küləkləmə məsələsin. Sən dedin, deyir, siz dediniz. Hə, mən dedim ki, mən sənə dəstək olmuşam. Hə, mən də deyirəm o sənə deyən insanlar. Külək məsələsi dünən mənim yarışımda oldu. Külək məsələsi. Hə, belə elədim, bağ belə, bostan belə. Yox, indi texnika dövrüdür də. Məsələn, mən sənə deyir ki, səs atmışam. Onu bir dənə çək atmalı. Mən görüm sən doğrudan atmışsan yoxsa yalandan hamı söz deyə bilər. Mən də deyə bilərəm ki, bilsən mən sən səs atmışdım. Göndər, mən də inanım sənə. Sabahki günü borcumu qaytarıb. O mənada deyirsən. Ay, sağ düzdür. Borcdur, əlbəttə ki, amma gördüm borcdur. Ki, yox, verilən sözə tutulmalı. Yəni kimlər sənə daha çox dəstək oldu? Mənə dəstək olan deməli Ramin qardaşım var. Göytəpədən Stilmen kişi geyimlər mağazasının sahibidir. Ramin qardaşım mənə dəstək oldu. Dəyərli polislərimiz bizə dəstək oldu. Salamlayıram efir vasitəsilə hər birisini, Azərbaycan dostlarını. Qohumlarımızdan, doğmalar. Qohumlarımızdan demək olsun ki, heç az kim. Adam. Heç kim. Nə danışırsan? Vallahi billahi. Bir tək qardaşlarım yəni dəstək oldu, başqa heç kim. Allah ömür verir. Bir tək dostlarım. Doğmalar. Allah hər birisini qorusun. Yenə də Allah qardaşlarını saxlasın. Yenə də Allah canlarını sağ eləsin, işləri sənə düşsün. O qohumların işləri sənə düşsün, toylarına dəvət etsin, sən də gedərsən toylarını oxuyarsan, nə olacaq? Mən dünənlər ulduzsu idim, əgər onların əli vurub qayğı oynayacaqlar, sevindiklərindən, valla. Çalış irəli, get, ulduzma. Elə, əlbəttə ki. Bax, bir söz deyim sizə, deyir ki, Allah sevəni, Allah ucaldanı kimsə yıxa bilməz. Allah amma mənimkilər anca istəyirdilər məni yıxmağa, amma onu bacarmadılar, Xurama xanım. Demək ki, Ağa xanım ananın da hardasa o deyir, tikəm o sanata düşdü. Yəni, həqiqətən mən həmişə deyirəm, gəlin yaxşılıq edək. Yaxşılıq edəndə Allah taala, məsələn, bugün kimisə sevindirirsənsə, demək böyük bir bəla gəlir, onun qarşısı alınacaq. Yəni, həqiqətən də bu yaxınlarda böyük bir bəladan, yəni qəza nəticəsində salamat çıxdıq. İnanırsa, deyirəm ki, yəqin o anda düşündüm ki, hə, mən ömür boyu insanlara yaxşılıq edirəm. Demək ki, bu tikəm o sanata düşə, o deyirlər, dua eləyirlər. Elə bir məqamı var ki, o deyir, Allah səni xətadan qorusun. Bu ən gözəl duadır. Allah səndən razı olsun. Bu ən gözəl duadır ki, həmin an Allah səndən razı olur. İnanın mənə. Ona görə də o ananın elədiyi əməllər, özünüzün etdiyiniz yaxşılıqlardır ki, sizin qarşınıza çıxır. Əslində qalsa, o həmişə deyirəm ki, insanı elə ən yaxınları belə zərbə vurur. Bəzən görürsən, məsələn, yad gedib heç kimin evindən oğurluq eləmir. Bugün, məsələn, xəbərlərdə adam baxır, dəhşətə gəlirəm ki, bibi oğlu gedib bibisinin evindən oğurluq edir. Bu necə eləyə bilər? Kim eləyə bilər? Doğmalar eləyir. Deməli ki, insana ziyan vuran doğmalardır. Düzdür, bu hamıya şamil deyil. İndi elə qohumlar var ki, bir-birini çətin günündə baxıram, hamısı bir-birinə dayaqdır, sevinirəm. Amma elə insanlar var ki, sənin bugün uğuruna sevinmirlər. Onlar sənə dəstək olmurlar. Yəni, yenə də onların işi sizə düşsün də. Belə deyək, buyur. Düzdür, Xurama xanım, bir dəqiqə elə deyirdi ki, paxıllıq çoxdur. O qeybətdir, deyiz, qeybət. Boldu. Həqiqətən elədir, həqiqətən boldu. Mən özüm şahidi oluram, dəhşətə gəldim. Deyirəm, bu kişilər, məsələn, deyir, araz necə oldu, nətər oldu, birdən-birə bura gəldi, məsələn, qalib oldu, düzdür. Doğrudan da işləyir, deyirsən, yəni, bu kişi söhbəti deyil də, yəni, hər birimiz bilirik ki, SMS-dən olan bir şeydir. Hə, əsası odur ki, qabağımıza qoyduğumuz məqsədi bəli. Düzgün gedək və
Allah Taala bizə nə qədər ömür yazıb, o ömrü sağlam yaşayaq. Əsas can sağlığıdır. Mərdim azarı, xətəbəlanı tanır bizlərdən uzaq. Bəli, bəli. Əsas odur. Çox gözəl. Birazdan söhbətimizə davam edəcək. Cəzənizlə bir təşəkkürümü bildirirəm. Söhbətlər boldu. Əzizlərimiz, əziz izləyicilərimiz, hər birimiz istəyirik ki, evimizdə gözəl pərdə olsun. Yay fəslində ümumiyyətlə türlərə daha çox üstünlük veririk. Türk istehsalı olan ən müasir dizaynla hazırlanmış dekorativ pərdələr var. Nə edirsiniz? Mənim zövqüm pərdə mağazamız var. Elə bax bu andan etibarən zəng vurun. 50% endirimlə, yəni mənim adımdan kim müraciət etsə 50% endirimlə istədiyi pərdələri əldə edəcək. Mən yenə deyirəm ki, nə olur olsun, mən həmişə keyfiyyətə daha çox üstünlük verirəm. Deməli, gəlirlər evinizə, ölçünü götürür, hazırlayır, ütülür və gəlib taxırlar. Bax, buradan efir vasitəsilə Zəka bəyi salamlayıram. Uğurlu iş günü arzu edərək keçək reklamlara. Daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz, proqramımız davam edir. Bugünkü mövzumuz uğur sizin üçün nə deməkdir? Yəni, bu haqda yazın, mən də SMS-lərinizi oxuyacam. Uğurlu insanların 3 sirri var. Özünə inam, müsbət düşüncə və dürüstlük. Çalışmaq lazımdır ki, yəni istədiyin arzuya çatasan. Bugün də studiyamızda dəyərli qonaqlarımız var. Təbii ki, həmkarım İbrahim Azərinin təqdimatında izlədiyiniz və reytingdə birinci olan, çox sevilən proqramımız var ki, Xuraman xanım, mən onu birinci gündən demişəm. Təbii ki, müraciət edən insanlar da sizi kimi dəyərli insanların ifalarını eşidirik, özümüz də tanıyırıq və milyonlarla insanlar. Mən baxdım bayaqları, Elnur biraz üzüldü. Əslində qalsam, mən deyirəm, sən də qalibsən. Nəyə görə? Çünki o proqramda sizin xəbəriniz yox idi. 500-dən, 600-dən çox insan müraciət etmişdi. Amma orada artıq siz seçilmişsinizsə, demək ki, siz də qalibsiniz. Elnur qardaşımızın hələ gələcəyi qabaqda deyincə, o həyatda əsas odur, həyatda uduzmasın. Əsas odur ki, yəni o proqramda iştirak etdi. Bu layihənin rəhbəri İbrahim müəllimə, mən təşəkkür edirəm ki, Xuraman xanım, bizim kimi gəncləri həqiqətən də, mən ona görə demişəm ki, o reytinglərdə birincidir İbrahim qardaşımız. Həqiqətən də bu tanımazlıqda bu, hər zaman çalışır ki, bizim kimi gəncləri dəstək olur. Bax, məsələn, siz hardan gəlmirsiniz? Çox insanlar rayondan gəlirlər də, şəhərdə onsuz da hamı çıxırlar, toylara gedirlər, məsələn, kanallara çıxır. Amma sizin, məsələn, mən burada olan insanların çoxunu toyların ulduzu proqramına, yəni İbrahim Azərinin proqramından tanıdım. Hə, yəni bu layihə uğurlu bir layihədir, sizə də düşərli olar inşallah hər i̇nşallah. birinizə. İnşallah. Təşəkkür edəm yenə də İbrahim qardaşımıza, var olsun. Amin, amin deyək. Hə, indi isə Elnur, bəlkə sizin ifanızı eşidir. Deməli, Elnurun anası bizi izləyir. Çox gözəl bir xanımdır, Sona xanım. Allah sizi var eləsin. Arzumən bəy bizi izləyir. Salamlayıram hər birinizi. Doğrudan da insan öz evladının uğurunu görəndə sevinir. Bir valideyn olaraq mən də həmişə onu deyirəm ki, hər bir valideyn evladının xoş gününü görəndə, onun haqqında o tanınanda, onun hörmətini, izzətini görəndə çox sevinir, fərəhlənir ki, mənim oğlum bugün Dünya Televiziyasında yayımlanan proqramlarda iştirak edir. Bu, böyük bir sevincdir. Mən efir vasitəsilə bir daha salamlayıram. Buyur. Çox sağ olun. Əlbəttə elədir. Əsas valideynlərimizin bu dünyada sağ olmağı bizlər Bəli. Üçün önəmlidir. Mən burdan anamı salamlayıram, atamı salamlayıram və qardaşım Elçini salamlayıram. Allah bütün valideynlərə can sağlığı. Dəstək olanları da salamladı, Elnur. Dəstək olanları salamladı. Bugünə qədər gəlmişsən. Söhbətlər çox da olacaq. Gələcək, bəli, bəli. Olsun. Və İbrahim gözəl insandır, həqiqətən. Təbii. Gözəl qardaşdır. Allah ona can sağlığı versin. Siz İbrahimi indi tanıyırsınız, biz illərdir tanıyırıq və doğrudan bəli, da. Bəli, bəli, burada tanıdım. Həmişə yaradıcı insandır, bəli. Allah ona uzun ömür versin, var olsun. Allah sizləri də qorusun. Amin deyək. Bu gözəl duaya amin deyək. Bizləri xalqa tanıdırsınız. Çox sağ olun. Siz də çox sağ olun. Mən də deyirəm, uğurlarınız bol olsun. Heç nəyə üzülməyin. Siz o proqramda iştirak etmişsiniz. Hə, bəli. Və görürsən, bax, bugün İbrahim özü təşkil etdi ki, dəvət et qonaqları proqramda, səhər proqramda iştirak etsinlər. Əslində qalsa, bu özü də bir uğurdur. Yəni, bugün də buradasınız, sabah da başqa proqramlarda iştirak edəcəksiniz. Belə-belə, yəni sizi artıq hamı tanıyacaq. Düzdür. Gözəlmi? Buyur, bir ifa ilə davam edək. Bir gözəl ifa səsinə edəcək. Qonaqlar şərəfinə. Necə səndən uzaq
uzaq durur, səni səndən çox sevirəm. Necə səndən uzaq durur, səni səndən çox sevirəm. Gəl iki gözümə vurur, gəl iki gözümə vurur. Nə olar demə yox sevirəm, səni səndən çox sevirəm. Gözlərimə bax sevirəm, səni səndən çox sevirəm. Səndən çox sevirəm, nə gözəl. Hər an sevək sevirək. Bəli, sevəndə də elə sev ki, sevməyənlər baxsın desin, yəni belə də sevgi varmış bəli. Sən demə. Əsas odur, Elnur, çox gözəl. Bax, mən, Araz, SMS-lərimiz çoxdur və inanın, həqiqətən SMS-lər çoxdur. İstədim bir ikisini oxuyum, sonra... Səhərdən nə gözəl ifalardı, uğurlarınız bol olsun, sizə yazıblar, təşəkkür edirəm, Seymur bəy yazıb. Sabahınız xeyir olsun, salamlayıram sizləri, qonaqlarınızı salamlayıram, Antalyadan, yox, Naxçıvandan salamlayıram. Həmişə Antalyadan yazılmış, Naxçıvanda istirahət edir, çox gözəl, inşallah uğurlarınız bol olsun yazıb. Sizin uğurlarınız bol olsun. Hər ikinizə uğurlar arzu edir və o proqramı da deyir, hər gün izləyirəm. Anar yazıb, salamlayır, sabahınız xeyir olsun, qardaşlara uğurlar arzu edirəm hər ikisinə. Çox sağ olsun, minnətdaram sizə. Xurama xanım, sizi və qonaqlarınızı salamlayıram, sizin yaxınlarda Allah qorusun söyləyirəm. Çox sağ olsun, yəni bu layihə görə də uğurlar arzu edirəm. Üzünüz həmişə gülsün, çox sağ olun, təşəkkür edirəm hər birinizə. Həh, əzlərimiz bir daha, siz yazın, yazmaqda davam edin. Anar bilirsiniz də sizinlə bərabər iştirakçımız. Hə, odur. Hə, salamlayıram Anar qardaşımızı da, bütün iştirakçıların hər birisini salamlayıram, dəyərli qardaşlarımız var olsun. Çox gözəl. Bax, belə bir sualım var sənə. Demək istərdim ki, ümumiyyətlə iştirakçılar arasında kimi qalib görürsünüz? Vallahi, mən o işə girişəm. Mərəm o qalib məsələsi qalib dəstəkçilərin öhdəsinə. Bir də göydə Allahın öhdəsindədir. Vallahi, onu heç kim deyə bilməz ki, ya mən qalibəm, ya indidən deyə ki, mən... Məsələn, elə insanlar iddialıdır. Deyir, mən özümü qalib görürüm və mən bilməcəyəm. İddialı deyəndə ki, mən elə iddialı kimi mən gəlmişəm, söz yox. Mən nə bilim ki, mən aparacam o maşını, ya qalib olacam mən. Mən yaxşı, biri mənim məsəl üçün özümü yüklə, mən iddialı gəlmişəm məsəl üçün, mən o yarışa. Bəli, əsas odur da, yəni iddialı gəlmişsənsə, yəni düşünürsən ki, maşın sənindir. İkinci dəfədən qayıtmışam bu lahiyyə, yəni bilirsən də, Xurama xanım. Məsələ demişdim də, yadında deyil. Əlbəttə ki, ona görə deyirəm də, mən inanıram sizə. Sən mənə inanmalısın, uzaq görənəm. Əsas odur ki, uğurlarınız bol olsun. Xurama xanım, üzr istəyirəm, qurban sizə
vaxtınızı alıram. Bizə dəyərli gözəl bir insan baxır, Şahnaz ana baxır bizə. Onu salamlayıram. Mənə çox böyük dəstək olub o. Şahnaz ana, Şahnaz bibimdir, mənim doğma bibimdir, Şahnaz bibim. Salamlayıram. Həqiqətən də çox böyük dəstək olub o mənə. Və Allah ona can sağlığı versin, biraz xəstədir, Allah ona şəfa versin. Və ona deyirəm ki, Allah səni qorusun, Allah səni var eləsin. Nə qədər mənim nəfəsim gəlir, sən yaşayacaqsan inşallah. Göydə Allah yerdə, mən Allah şəfa versin sənə inşallah, əziz bibim. Allah bütün xəstələrimizə şəfa versin deyək, elə Şahnaz anaya da Allah can sağlığı versin. Deyir, pul və uğur insanı dəyişdirmir, onda olanı üzə çıxarır. Yəni, nə qədər uğurların bol olsa, təbii ki, sevənlərin də yavaş-yavaş azalacaq. Əsas odur ki, sən o sevdiyin insanlarla bərabər münasibəti pozmayasan. Bax, bunu həmişə çalış. Əlbəttə ki, düz-düz. Bax, çox vaxtı biz proqrama dəvət etdiyimiz qonaqlarımız var ki, meyxana yarışmasında iştirak ediblər, şeir müsabiqələr bizim dünya televiziyasında yayımlanıb, mahnı müsabiqəsi, yəni rəqs müsabiqələri olubdur. Yəni, hər dəfə gələndə onlara belə bir sual həmişə mən maraqlandır ki, yəni, bax, bu layihədə iştirak etdiniz, tanındınız. Sizə, məsələn, hansı olur da insan ki, var ki, deyir ki, mənə uğur gətirdi bu layihə, mən tanındım, sevildim. Yəni, milyonlarla insanların... İki aydan yuxarı olar da İbrahim müəllimin verilişi toylarının özü layihəsi başlayıb da, yəqin ki, iki ay olar. Valla, mən səbəbimi deyirəm ki, mən yaxşı İbrahim müəllimin o verilişindən sonra, toyların uzundan sonra, yəni, mənim toylarımı sayı da artıbdır. Nə güzəl. Demək ki, uğurlu. Dünya televiziyasında tanındınız. Aha. Məsələn, deyək ki, elə bir adamlar var, məsələn, başqa efirlərə gedir ki, yox, bu efirə geçsən, bu kanala geçsən, mən daha çox tanınaram. Amma bu dünya televiziyasına tək Azərbaycanda deyil, bütün dünyada baxırlar. Bəli, dünyanın hər yerində. Almaniyada baxırlar, xarici ölkə, Rusiyada baxırlar, hər yerdə baxırlar bu kanala. Ona görə ki, məsələn, mən xarici ölkə mən görməmişdim, mən toylara gedəm. Məsəl üçün, efirə çıxandan sonra mən xarici ölkələrdən də mənə zəhk gəlir. Nə gözəl. İbrahim qardaşımızın sayəsindədir o da. Dünya televiziyasının sayəsindədir. Dünya televiziyasında, bəli. Mən olanı deyirəm, ama izlətmirəm. Ümumiyyətlə, bizim kanal, mən onu deyim, çoxları bilir, bəlkə də bilmirlər. Yarandığı gündən bu günə qədər həmişə, bax, belə layihələr hazırlar, yaradırlar və çox insanları tanıdırlar. İndi, bax, bugün məşhurların çoxu elə bizim kanalda müsabiqələrdən iştirak ediblər. Məsələn, indi bugün digər kanallarda çalışan aparıcıdır, redaktordur, rejissordur. Yəni, hər kəs buradan məktəbdir, bura bir məktəb olub, burada oxuyublar, öyrəniblər və gediblər digər kanallarda çalışırlar. Yəni, ona görə deyirəm ki, yarandığı günə amma hər üçün gənclərə dəstək olub, istedadlı insanlara. Deyirsən, məsələsən, deyirsən ki, burada məktəb dəstək olsa gidib başqa kanallarda, amma yox, elə deyil. Onları tanınmağına birinci növbədə bu dünya TV. Bəs mən onu deyirəm. Dünya TV səbəb olubdur. Bəs mən onu deyirəm. Amma gedirlər, onu demirlər, onu demirlər. Məsələn, deyirlər ki, filan kanal məni, məsələn, qabağa səkdi, filan kanal. Amma elə döydü. Mən rastlaşdığım insanların hamısı deyib ki, mən Dünya TV məşhur elədim, Dünya TV-dən tanındım. Yəni, çoxları mən həmişə onu eşitmişəm, deyiblər. İnanıram ki, siz də gələcəkdə. Yəni, mən bunu danmıram. Bir neçə ildən sonra çağıranda deyəcəksiniz. Əlbəttə ki, mən şey deyirəm ki, açığı deyirəm ki, yəni, məni həqiqətən də məni Azərbaycana bütün dünyaya tanıdan Dünya TV-di İbrahim Azərinin toyların ulduzu layihəsi verilişidir. Nə gözəl. Və sizlərin bu sabah verilişidir. Ona çox görə mən sizin hər birinizə təşəkkür edirəm. Və rəhbərimiz Ramiz müəllim başda olmaqla hər birinizə təşəkkür edirəm. Bizim kimi gəncləri rayonlarda oxuyan dəyərli zəncilərimiz var, xanəndələrimiz var, müğənnilərimiz var. Hər birisini bax belə gözəl verilişlərinizə çağırıb bütün dünyaya tanıdırsınız. Bəli. Bunu hələ məl veriliş efir kanal eləmir bunu, amma siz bunu edirsiniz. Ona görə sizlərə təşəkkür edirəm mən. Hə, olsun, çox gözəl. Elnur, sualımıza sizin də fikrinizi bilmək istəyir. Ümumiyyətlə, yarışmada iştirak etdiniz. Dünya TV kanalının ən gözəl üstünlüyü nədir? Nə? Axşamdan keçsinlərsən, haradasa gəlirsən, səhvləşsən, səhərsə durub, açırsan, şəh, şuh. Bütün hər o... Ağrını acını unudursan, hə? Həqiqətən elədir bu kanal. Çox gözəl kanaldır, valla. Bütün hər yerdə də baxılır, sevilir. Nə vaxta baxırsan, şən mahnılar, gözəl... Ümumiyyətlə, əslində qalsın, mən sizlə razıyam. O qalmaqalı verilişlərdir, yəni proqramlardır. Biz onları sevmirik. Nəyə görə? Çünki insanlara neqativ enerji ötürmək lazım deyək. Yəni, düşüncələrində də neqativ olur. Ona görə də əylənmək, demək, gülmək. Bax, Elnur, bu sualımı cavablandır. Yəni, bax, toyların ulduzu telelayihədə musiqili yarışmada iştirak etdiniz, eləmi? Bax, orada ümumiyyətlə, o yarışmada siz kimi görürdünüz birinci? Yəni, kimi qalib görürsünüz? Orada valla, yəni SMS-dir. Təbii ki SMS, amma mən də məsələn olsa deyərəm ki, baxa, iddialıdır bu, iddialıdır. Hər kəs istəyər ki, özü olsun. Bəli. Qismətdir, bir qismətdir. Tanrı nə yazıb,
odur. İddia var da burada. Siz nə düşünürsünüz? Hər birimizə kömək olsun, hər birimizin yoluna çıx eləsin. Kimin payına nə düşüb, nə qismətinə nə yazılıb, qoy gözəl olsun, Rama xanım. Hə, buyur. Xurama xanım, bizə Cəlavadın Üçtəpə kəndindən dəyərli, çox gözəl insan. Yəni, mənimlə bərabər toylarda bir yerdə oluruq, gözəl tam adamızdır. Həsən qardaşımız bizə baxır. Həsən, salamlayıram səni. İnşallah bir gün sizin verilişdə söz verirəm ki, Həsən qardaşımızı da dəvət edəcəm bura. Görərsiniz, necə gözəl şeirlər deyir, necə gözəl toy aparmaq onun, necə deyim sənə, toy aparmağı var. Onu burada inşallah gətirəcəm, siz onun şahidi olacaqsınız. Salamlayıram efir vasitəsilə Həsən qardaşımızı. Çox gözəl. Bir tamaşaçımız SMS yazıb. Siz də İbrahim Azərdə dəyərli aparıcısınız. Sizləri çox sevirəm. Hörmətlə Xəqani Abbas Əli Öztürk. Mən yeganə Azərbaycan kanalı olaraq Dünya TV-ni seyr edirəm. Yəni Türkiyədən yazıblar bu tamaşaçımız. Çox sağ olun. Minnətdaram sizə. Xuraman xanım, Dünya TV-ni mən çox sevirəm. Təşəkkür edirəm. SMS-lərimiz çoxdur. İstəyirəm ki, bəzilərini oxuyum. Anar nə yazıb? Dəyərli insan, gözəl insan. Sizi salamlayam. Çox sağ ol. Sizə də hər zaman olduğu kimi deyir, uğurları bol olsun. Adımı çəkdiyimə görə təşəkkür edirəm. Ağdaşdan tamaşaçımız yazıb. Salamlayır hər birinizi. Uğurlar arzu etdi sizlərə. Çox sağ olun. Təşəkkür edirəm. Hə, belə, birazdan digər SMS-ləri də səsləndirəcəm, amma sual-cavab rubrikam var. İstədim ki, Elnur, buyur, elə birinci sən sualımıza cavab ver. Bax, siz edən nədir? Mikrofonla. Mən doğulu boya başa çatdım Şabran rayonundan. Salamlayıram buradan. Mənə rayonum çox gözəl dəstəkdir. Orada elə mənim toylarım da əsası oradadır. Şabran rayonunun Baş Əmirxanlı kəndi var. Onların nə qədər toyları var, mən oxuyuram. Yəni, çox dəstək olur. Yəni, sevgini daha çox istəyirsiniz ki, sizi sevsinlər. Bəli, əlbəttə ki, istəyirəm. Çox gözəl. Bunu kim istəməz əslində, amma... Elədir. Və bir də bu toylar ulduzu layihəsinə qoşulmağımda mənə böyük dəstək olan Xurama xanım. Bizim Şabran rayonumuzun gözəl insanı... Mənim sintezator ifaçım var, mübariz qardaşım. Onun dostu var Titanın Maqoçi şəhərində. O, bizə dönən izləyirdi, baxırdı. Onun da salamları var. Həm sizin verilişə, həm İbrahim müəllimin verilişinə. Onun da salamları var. Mən bunu ona buradan can sağlığı, uzun ömrə arzu edirəm. Elçin qardaşımı salamlayıram buradan. Təşəkkürlər. Var olasınız. Təşəkkür edirəm. Araz, buyur, sualımızı cavablandır. Siz edən nədir? Niyə? Biz edən xalqımızdır. Xalqımızın bizə olan sevgisidir. Ondan başqa nə olar ki? Xalqımızın sevgisini qazanırıq. Söylə, bizi edən xalqımızdır. Nə gözəl. Allah o sevgini üstümüzdən əsir etməsin. Əlbəttə ki. Tamaşaçı sevgisi, insanların sevgisi. İndi sakit ola bilərsən. Verdim sonra cavab. Hə? Cavab verdim. Gözəl. Çox mənim. İnsan nəyi pulla ala bilməz? Hər şey alırıq da, maşını alırıq, ev alırıq, geyim alırıq. Bəs nəyi pulla ala bilmərik? Elnur, nəyi pulla ala bilmərik? Mikrofonu ötürək Elnura. Düzdür, həyatda maşındır, vardır, dövlətdir, bunları pulla əldə eləmək olur. Ən əsası can sağlığıdır. Yəni, Allah Taala canımızı üzməsin. Ən birincisi odur. Dərmansız dərd verməsin. Bəli, bəli. İpimiz üzülməsin. Dünya yalandır ya insanlar? İnsanlar. Dünya həmin dünyadır. Fırlanır. O deyilə, ey fırlanır. Çox mu yalanda üzə gəlmişsən, Elnur? Bəli. Yəni, inanırmış kimi davam etmişsən, yoxsa? Bugün sənin yiyib içir, üzvə gülür, səhər görsən ki, arxonca. Necə reaksiya versən? Yəni, insanlar arasında səd lazımdır mı? Nə qədər danışırlar, danışsınlar. Boş ver, geçsin. Bəli, bəli. Əsas odur. Əsas odur ki, boş verməyə bacarsın. Elə insan var, özünə qapanır, depresiya düşür. Yox, yox, mən deyil şeylər yoxdur. Yoxdur, hə? Qətli. Tez bir zamanda uzaqlaşırsan da elə insanlardan. Bəli, bəli. Çox gözəl. Görək, Aras necə cavablandıracaq və sonra ifa ilə davam edək. Dünya yalandı yoxsa insanlar? Elə mən də elə qardaşımız
sözünə qüvvət, elə mən deyirdim ki, dünya ilə yerində dayanıb. Baxır o bəzi insanlara, insanları mən deyərdim. İnsanlardan. Bəli. Deməli, səs saxlamaq lazımdır, hə? Bəli, əlbəttə bəzi insanlardan. Əlbəttə ki. Çox gözəl. Təşəkkür edirəm, suallarımızı cavablandırdınız. Bizim bir neçə sualım olur ki, hər zaman qonaqlarla həm söhbət olaraq o suallarımızı cavablandırır. Çünki hər bir insanın görünə və görünməyən tərəfi var. İndi efirdə sizi müğənninin kimi tanıyırlar. Amma o ayın görünən, görünən, görünməyən tərəfi olduğu kimi insanlar da maraqlı. Görün, bizim bu suallarımızı necə cavablandıracaqlar. Hər ikiniz çox gözəl cavablandırırsınız. Birazdan davam edəcək, bəlkə ifadan sonra. Olar mı? Gəl. Təşəkkür, gözəl bir ifa. Xurama xanım, bu mahnının ifaçısı, ilk ifaçısı Babaş qardaşımız olubdu. Tuncay... Tuncay ilə ikisi bir yerdə. Bəli, bəli, salamlayıram Babaş qardaşımızı da, Tuncay qardaşımızı da. Allah hər birisini var eləsin. Təbii ki, icazasını almışam özündən də deyib, sevə-sevə mən də sənin ifanda onu da istəyərdim ki, oxuyasan, icazasını verib də Allah onu var eləsin. Təşəkkür edirəm bu mahnı üçün. Çox gözəl, təşəkkür. Bir-birimizə dəstək olmaq lazımdır. Valax, xayınlıq nəyə lazımdır? Hə, indi isə təşəkkürümüzün vaxtı, zamanıdır. Əzlərimiz
Əziz xanımlarımız hər zaman yay fəslində ümumiyyətlə dəyişikliyi çox sevirik. Yəni istəyirik ki, evimizdə yeni pərdələr olsun. Yayda yəqin ki, çox insanlarımız tülə daha çox üstünlük verir. Və yaxud da ki, yeni ev almaq istəyənlər, evinizi almışsınızsa artıq pərdə istəyirsiniz, qızlarımıza cehiz almaq istəyənlər, ekranda nömrəni görürsünüz, mənim zövqüm pərdə mağazasına müraciət edirsiniz və mənim adımdan kim müraciət etsə 50% endirimlə istədiyi pərdəni əldə edə bilər. Efir vasitəsilə təşəkkürümü bildirəm, indi isə reklama bağlanırıq, daha sonra buradayıq. Hə, əzlərimiz, bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun. Bir SMS var, onu səsləndirim. Salam, sabahınız xeyir olsun. Hörmətli aparıcı xanım, mən 1 və 2 Qarabağ qazisi Kamran Abdullayevdir. Bugün doğum günümdür, 52 yaşım tamam olur. Bu münasibətlə sizi mən də ürəkdən təbrik edirəm. Kamran, Allah sizi var eləsin, canınız sağlam olsun. Sevdikləriniz hər zaman yanınızda olsun, inşallah söylüyorum. Və digər SMS-ləri də birazdan səsləndirəcəm. Aha, təşəkkür edirəm. Və bugün biz, demək, nədən danışırıq? Uğurdan danışırıq, uğura gedən yoldan danışırıq. Təbii ki, hər bir insan həyatı boyu çalışır ki, məqsədinə çatsın. Yəni, ümumiyyətlə, elə bir insan yoxdur ki, elə uşaqlıqdan arzu olur ki, məsələn, böyüyəndə bu arzuma çatım. Çox vaxt da valideynlərin təqidi ilə hansısa bir işə sahib olurlar, amma əslində qalsa o işi sevmirlər və görsən ki, orada uğur əldə etmirlər. Ona görə də hansı işi olur olsun, yəni bu işi sevməlisən. Bugün çox insanlar müğənni olmağa can atır. Baxırsan ki, səsi yoxdur, səs diapazonu sıfırdır, musiqi duyumu yoxdur. Amma elə bilirlər ki, müğənni olmaq asandır. Amma onu görməyən tərəflərini görsələr, ümumiyyətlə deyərlər ki, yox, mən elə bundan uzaq olum. Yəni səs yoxdursa, səndə bacarıq yoxdursa, səhnə mədəniyyəti yoxdursa, danışıq yoxdursa, çox vaxtda məsələn müğənniyə sual verirsən, o sualı deyə bilmir, cavablandıra bilmir. Adi bir həyatı suallar. Niyə görə? Çünki kitab oxumurlar, mütaliə etmirlər. Elə mən 3 dənə sözü əzbərliyim. Çox vaxtda toyda görsən, söz yaddan çıxır, yəni özündən düz qoş edirlər. Yəni bunlar artıq 1 il, 2 ildən sonra yaddan çıxıb gedəcəklər. Ona görə də hansı sahə olur olsun, müğənni olmaq üçün gərəksən hər zaman üzərində çalışasan. Elə 2 mahnı oxudum, bitdi, bundan olmur. Yəni görürük də şahid olsuyorsan, sosial şəbəkələrdə daha çox tanınırlar. Bax da danışaq, buyur. Sən, fərq yoxdur arası, ya, sən. Elnur, buyur. Kənardan, baxanda, aha. Mikrofon yandırsan, mikrofon olsun. Niyə söndürürsün mikrofonları? Aha. Hə, yəni, qırağdan baxana asant gəlir. Mənə dəfələrcə deyilib ki, yəni, yəni siz oturursunuz orada səliqəli səhmanını, deyirəm ki, gəl otur bu səhnənin arxasında. Görünməyən tərəfləri gör. Bax, nələr var, nələr keçirdik. Yəni biz 5-6 nəfər olduq səhnədə. Aha. Ansambl. Amma bizə gönlünə qədər insan baxır, izləyir. Yəni hər gözdə bir yaxşılıq, bir pislik var Xurama xanım. Yəni müxtəlif çətinliklər var. Bəli, bəli. Bunu çox insanlar görmürlər və hər cür insan da yaxınlaşır. Həqiqətən çətindir, oxumaq çətindir. Buyur qardaşım. Xurama xanım, bizim elə günlərimiz olur ki, o kiməsə o hasant gəlir, ha, deyir ki, məsəl üçün elə gedir, oxuyur, elə hasantdır, amma hasant deyil. Bizim elə günlərimiz olur ki, biz günorta saat 12-dən gecə saat 1-ə 2-ə qədər toy oxuyuruq, palatka toy oxuyuruq. Yəni, mən demirəm, məsəl üçün, mənim... Toyda başına gələn ən maraqlı hadisə nədir? Deyəcəm onu da, qoy, bir dənə bunu qeyd edeyim. Deməli, biz həmişə şadlıq saraylarında oxumuruq, bizim ancaq, məsələn, palatka toylarında oxuyuram. Ən gözəl palatka toylar. Əlbəttə ki, mən bunu demişəm, yenə də deyirəm, mən toyxana oxuyanıyam. Kasıbların oxuyanıyam. Bəli, mən toyxana oxuyanıyam. Mən demirəm ki, mən əməkdar artist, yaxar qarışdırıram. Mən sadəcə elə bu yolu mənə bəs eləyir. Yəni bu yol, bu sənət mənə bəs eləyir. Mən toyxana oxuyanı kimi deyilə tanısam, mənə bəs eləyir. Yəni xalq məni belə sevir, cəmaat məni belə sevir. Əsas odur ki, yenə deyirəm, bax, hansı sahədə olur olsun da, indi deyirsən, mən toyların ulduzuyam, indi artıq bir neçə vaxtdan sonra səhnələrdə də olacaqsınız, dəvət edəcəklər, artıq yəni efir üçün də mahnılar hazırlamalısınız ki, düzdür, indi bu mahnılar da sizin efirə 2 dənə mahnı əlavə yazılıb gəlmişəm. Bilirəm, yəni onu demək istəyirəm ki, yəni toy mahnısı da efirdə oxulun ki, insanlar oynasınlar, əylənsinlər, sevinsinlər, amma indi bəstəkar mahnılarına müraciət edərsən də yəqin ki, tez bir zamanda. Enur, buyur, sualımızı cavablandır. Bax, bugün çox insanlar var ki, həyat yolu çox maraqlı olur.
məsələn, rəssamların da sənətə gəlməyə çox maraqlı olub, musiqiçilərin də, bəstəkarların da. Biri deyir, evim yandı, biri deyir, məsələn, anam rəhmətə getdi, ondan sonra mən yazmağa, yaratmağa başladım. Hər bir insanın bir həyat hekayəsi var bu sənətə gəlişində. Mən çox maraqlıdır. Elnur necə oldu ki, gəldi, dedi ki, mən müğənni olmaq istəyirəm. Ay, çox sağ olun, bu gözəl sualdır. Həmişə o vaxtların mağar toyları çox olurdu. Aha. İndiki nə qalıb baxanda, həmişə məhəllədə zatda toy olanda, papam, Allah canı sağlı versin, buradan salamlayıram atamı. Mənə deyirdi ki, ay, bələ, gəl, bir mahnı oxuda, qaçırdım. Ay, yox, yox, utandı, xəcalət çəkərdim, oxumurdum. Sonra günlərin bir günü, mənim anam Saatlı rayonlandı, Saatlı da toydu, day oğlumun kiçik toydu. Buradan Saatlı rayonu salamlayıram, Sultanabad kəndini. Və etibar daimi, sahib daimi salamlayıram buradan. Onun oğlunun kiçik toy idi. Nəsə, saqqızımı uğradılar Xurama xanım. Dedilər, bir dənə üzüm-üzüm elədi axı biri. Hansı mahnı üzüm-üzüm elədin, ilk mahnı? Heç yadımda qalmayıb o. Hələ bir özümdən bir-iki dənə sözlə yazdım, meyxana kimi də. Onda gənc idim də, yəni uşaq idim. Utanırdım mikrofon alım əlimə, belə çəkinirdim. Oxudum, gördüm ki, ay Allah, mikrofonla oxumaq nə gözəldir, maraqlı gəldi. Özün üstəsi, bir işidirsən. Mikrofonla oxudum, gördüm, bu hava başqadır. Elə o gündən başladım. Nə gözəl. Yəni, sənin həyat hekayən o gündən başladı. Və sonra kimlərsə sənə mani olmadı ki? Dəstək olanlar təbii ki, olur. Bəs mani olanlar. Mənə dəstək olan, yəni ilk dəfə efirə çağırdı məni, gözəl insanın. Dəyərli şəxsiyyət, buradan Manaf ağayıbı salamlayıram. Manaf mənə əmi qədər əzizdir, onu buradan salamlayıram. Allah ona can sağlığı, uzun ömür versin. Çox gözəl insandı, həqiqətən. Çox gənclərə dəstək olub həmişə. Bəli, bəli, Manaf müəllim çox gənclərə dəstəkdir. İndi çoxunu gözü götürməyə bilər. Amma mən onunla yaxından oturduq, görüşdük. O həqiqətən gözəl insandı. Allah ona can sağlığı versin. Amin. Onun da mənə dəstəyi oldu. Allah var eləsin. Yəni, beləcə də həyatını davam etsin bugünə qədər. Bəli. Hər an deyirəm ki, ay Allah, mərdim azardan uzaq elə. Bəli, əsas odur. Həqiqətən də əsas odur ki, Allah insanları, hər birimizi, hər kəsi o, məsələn, mərdim azar insanlardan uzaq etsin. Həri, həri. Sənin uğruna sevinməyən, yersiz gəlib yerini narahat edən insanlardan uzaq etsin hər kəsi. Hər səhər durub küçəyə çıxanda, nəcə bir işində acə çıxanda deyirəm, ay Allah, sən özün mərdim azardan uzaq elə. Xətəbəladan qoru bizləri. Çox gözəl. Elnur, belə bir sualım var. Həyatınızda elə an olub ki, o an deyəsən ki, zaman dayansın. Redq hallarda olur. Olur, yəni... Zamanın dayanmasını istəyəsən. Yox, zaman yox. İstəyərdim ki, bu iş olmayıdı, yəni yaxşı olardı. Nə olar? Yaxşı olardı, yəni... Yəni özünüzə təsəlli verirsə ki, yaxşı olacaq. Çox gözəl. Əslində qalsa bu özü, hər insan onu edə bilmir. Hər insan tez depresiyaya düşür. Yox, yox, belə şey yoxdur. Siz özünüz özünüzə motivasiyanı bacarırsınız da eşq olsun. Bəli, bəli. Yəni hər insanda o güc yoxdur. Hə, bəs siz necə? Buyur, Araz. Araz, buyur. Elə bir zaman olubmu ki, həyatında elə bir an olubmu ki, o an deyəsən ki, zaman dayansın. Yox, mən elə bir şey olmayıb. Nə də Allah qismət eləməsində ki, olsun. Olmayıb elə ki. Nə gözəl, əsas odur ki, olmasın. Bəs hər bir insanın xarakterini əks etdirən bir mövsüm var. Məsələn, bax, istədim ki, mənim üçün maraqlıdır. Siz mövsümü desəz, mən sizin xarakterinizi deyəcəm. Hansı mövsüm sizin xarakterinizə uyğundur? Siz deyin, mikrofon işləyir, o bir sizi sarını götür. Aha. Hər bir fəsil gözəldir. Fəsil gözəldir, bəli. Hər fəsilin öz gözəlliyi var. Bəli, bəli. Yəni, mən qışı xoş deyirəm, çünki qışda rahat gəzirsən, rahat olursan. Yenə də deyirəm də, yəni hər bir fəsilimiz gözəl. Qış fəsilini sevən insanlar bilirsiniz də kimlərdir. Sakitliyi sevən insanlar, yəni xarakterdə sakitliyi sevən insanlar, bəli. Yaxşı insanlar, mərhəmətli insanlar qış fəsilini daha çox sevir. Heç kimin işimiz yox, deyib dolaşmıyor. Əsas o da. Heç deymə, mənə deyməyim sənə. Nə gözəl. Ara, sən necə düşünürsən? Yadıva düşdü hansı fəsil? Yay fəsilindən başqa heç biz. Yay? Həlbəttə ki. Yay da bilirsiniz də. Hə. Qəlbi zəngin olan insanlar sevir. Həlbəttə ki, istirahat, istirahat, toylar o toylar. Yəni, yay başqa bir şeydir də.
yay fəslini daha çox üstünlük verirsiniz. Bəs başqalarınızın həyatını nə ilə zənginləşdirirsiniz? Məsələn, necə edirsiniz? Məsələn, bax, bugün Elnur buradadır, bizimlədir. Məsələn, onun həyatını, bax, bugün necə zənginləşdirə bilərsən? Necə zənginləşdirə bilərəm ki, Elnur dəyərli oxuyandır, gözəl, çox gözəl oxuyandır. Yəni, onun sənətini də sevirəm, yəni xətri mənim üçün yəni, əzizdir. Yəni, dəstək olursan, değil mi? Dəstək deyəndə ki, o mənə dəstək olur, mən ona dəstək olurum. Dəstək deyəndə ki, yəni, biz qardaşıq, yəni, mən elə deyərdim mən. Toyların Ulduzu layihəsində artıq özünüzə qardaş tapdınız. Əlbəttə ki, 16 nəfəri biz 16 nəfərin 16-sıda bir qardaş. Vallahi elə bu gün axşam da bir yerdə idi. Əflatun qardaşımız da bizə grup baxır. Qrup açmamısınız özünüzə? Açmışıq qrupdur. Əflatun qardaşımız baxır bizə. Salamlayıram. Həqiqətən də çox dəyərli bir insandır. Çox gözəl insandır. O bu gün dünəndən məsələn biz o evinə qonaq çağırıb. Nə gözəl. Dünən hə bizi yəni o evlərinə apardı. Yəni çox gözəl. Həqiqətən də dəyərli bir insandır o. Salamlayıram Əfratın qardaşımızı da. Deyir o, əskər yoldaşını unutmayasan, xəstəxanada bir yerdə yatdığı... Bu qrupu da yaradan Anar qardaşımız olubdur. Ama sənə də təşəkkür edirəm ki, bizim üçün bu gözəl qardaşları qrup yaratmışsan. Anara təşəkkür edirəm mən, Anar qardaşımızdır. O da bizim qrupdadır. Çox gözəl. Qoy Elnur cavablandırsa, sonra İfanızın davam edir. Əflatun qardaşım adını çək de, həqiqətən Əflatunun buradan salamlayıram. Çox gözəl qardaşdır, çox böyük ürəyə malik olan bir qardaşdır. Dünən bizə dedi ki, yolunuz uzaqdır. Yəni əsasən Araz Cəlləbaddan gəlib mən Şabrana dedi, yorğunsuz, yolunuz uzaqdır. Qalın bizdə. Səhər-səhər. Nə gözəl. Nə gözəl. Bax görürsüz, onlardan qalıb bu gün də. Çox sağ olsun. Təşəkkür edirəm. Allah var eləsin. Ümumiyyətlə biz qonaqpərvər istəyirik ki, evimizdə həmişə dəyərli qonaqlarımız olsun. Evimizə gəlsin, sevinsin. Əlbəttə ki, gözüm üstə mən də hər zaman qulluğunuzda hazıram. Çox sağ olun. Bir ifamızla Araz davam edək. Yollarında itib qaldım, döngəsindən bitib qaldım, tənha qaldım, yetim qaldım, mən gözlədim, sən gəlmədin, gecə küstüm, ayda batdım. Yıxılsınam, haram qatdım, ürəyimi dərd oyatdım. Mən gözlədim, sən gəlmədin. Gecə küstüm, ayda batdım. Yıxılsınam, haram qatdım, ürəyimi dərd oyatdı, mən gözlədim, sən gəlmədin.
Akşamların gözü nemli, bulakların sözü nemli, hasretimin yüzü nemli. Ben gözledim, sen gelmedin. Gece küstü, ay da battı. Yıkılsına haram kattı. Yüreğimi derd oyattı. Ben gözledim, sen gelmedin. Gece küstü, ay da battı. Yıkılsına haram kattı. Yüreğimi derd oyattı. Ben gözledim, sen gelmedin. En çok sevdiğim ifalardan biridir. Xuraman xanım, bu güzel mahnı bizim değerli sənətkarımız Qədir Məmmədovun mahnısıdır ve bu mahnı həqiqətən də Qədir Məmmədovdan sonra mənim də ifamda çok güzel sevildi. Valla TikTok'da demək olursun ki, bütün mahnıları, bütün videoları yani bu mahnı üzərində paylaşmışam deyə bunun üzərində paylaşırlar ama. Yani çok güzel rəylər gəlin mənə. Yani həqiqətən də mənim də ifamda çok güzel sevindi. Hər kəs istəyir bunu mən mahnı. Bəli, əslində qəsəm. Toya da gedirəm anca deyir ki, o mahnını oxu. Bu mahnı gözəl. Gəlmədi mahnısı. Gəlmədi. Gözəl ifadı. Təşəkkür edirəm. Deyir, gələn gedər, gedən gəlməz amma arzu edirəm ki, kimlər gedibsə geri dönsün. Təzdəndən. Əsas odur. Hə, bir SMS də var. Türkiyədən salamlayıram hər kəsi. Vidadi yazıb, sizi yazıb Cəlilabaddan gözəl ifalar oxu. Qardaşınızdır. Türkiyədədir hal-hazırda. Hə, lap yaxşı. Elnur müəllimi salamlayıram. Hər ikisinə uğurlar. Sizə də uğurlar arzu edib və Dünya TV-də yayılmanan proqramı sevə-sevə izləyirik. Laçından bizə yazırlar. Sara xanım, sabahınız xeyir olsun. Hə, özünüzü qarşılıqlı üstünüzdə sağlıq arzu edirəm. Hə, özünüzə yaxşılıq arzu edirəm. Çox sevdiyim musiqidir. İfaya görə təşəkkürünü bildirdilər.
Daha sonra digər tamaşaçımız nə yazıb, onu da oxuyaq. Antalya'dan bizi yazırlar, salamlayırlar, uğurlar arzu edirək, sevə-sevə izləyirik. Çox sağ olun, minnətdaram hər birinizə. SMS çoxdur, mən istərdim ki, SMS-dən çox qonaqlarımızla həm söhbət edək. Xurama xanım, bu günləri... Hər kəsə təşəkkür edirəm. Aha. Mənim qardaşım Rüstəmin balasının adı günüdür, yaşlı. Salamlayaq, necə yaşlı olur? Hüseyin balamızın 2 yaşına tamam olur. Hüseyin balamızı salamlayıram, efir vasitəsində öpürəm və Kirməm Tural baxır mənə, bütün ailə üzvləri ilə baxırlar bizə. Salamlayıram hər birisini, efir vasitəsində öpürəm, bağırıma basıram hər birisini. Mən də salamlayıram, təbrik edirəm hər kəsi. İcazənizlə bizim təşəkkürümüzün vaxtı zamanıdır. Əzizlərimiz, əziz izləyicilərimiz evimizdə hər zaman istəyirik ki, yenilik olsun. Yəni, pərdələrə daha çox üstünlük verir. Bunun üçün nə edirik? Ekranda nömrəni görürsünüz, mənim zövqüm pərdə mağazasına zəng vurursunuz. Deməli, mənim adımdan kim müraciət etsə, 50% endirimlə istədiyi pərdəni əldə edəcəklər. Yəni, gəlirlər evə ölçünü götürürlər, daha sonra hazırlayıb ünvanınıza çatdıracaqlar. Təşəkkürüm bitdi. İndi isə reklama bağlanırıq, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Həzlərimiz proqramımızı yavaş-yavaş yekunlaşdırırıq. İstədim ki, bu sonuncu sualımı da Elnur cavablandırsın hər ikiniz. Ümumiyyətlə, həyatda kimin yanında olmağı seçərdiniz? Haqlının yoxsa güclünün? Haqlının. Bəli. Düzgünlük olan yerdə həmişə xeyir-bərəkət olur. O deyir, axsaqqal olan yerdə xeyir-bərəkət olur. Nə güzəl. Bəli. Təşəkkür. Çox sağ olun. Araz, buyur. Deyirəm ki, kimin yanında olmağı seçərdin? Haqlının yoxsa güclünün? Əlbəttə ki, haqlının. Güc zatən özümdə var da, gücü ehtiyac yoxdur ki, haqlını seçərəm mən. Bəzən insanın gücsüz olduğu anlar da olur. Amma biz gücümüzü Allahdan alırıq. Əlbəttə ki, qurban olmanı olur, gücümüz var. Əlbəttə ki, çünki güc varsa deməli, haqlını seçmək lazımdır. Bir cümlə ilə, bir cümlə ilə həyatı necə şərh edərdin? Bir cümlə. Həyatı necə şərh edərdin? Yaşadığın səhər-səhər yuxudan oyanmışsan, bu həyatı necə şərh edərdin? Mən o andan nasıl Allahıma təşəkkür edirəm ki, hər gündə səhər sağ-salamat dururamsa ayağa, yaşayıramsa, səhər açılmağını görürəmsə, mən, yəni, o mənim üçün hər şeyə dəyər. Nə gözəl. Mən, valla. Nə gözəl. Sən necə, Elnur? Bir cümlə ilə həyatı necə şərh edə bilərsən? Araziz qardaşım səsləndirdi. Onun fikirdə, sən öz fikrin olsun. Yəni, sabahımız asılca doğmalarımızı gördüksə, yəni, bizə həqiqətən də xoş bir təsadüf olur. Deməli, hər şeydən önəm sağlıqdır. Bəli. Doğmalarının səhər-səhər yuxudan görülməkdir. Əsas can sağlıqdır. Can sağlıqdır. Bir də doğmalarını gördün. Ədiyin insanları, əzizləri gördün, o gözəldir, həqiqətən. Bax, hər bir insanın səhvi var bu həyatda. Elə bir insan yoxdur ki, səhvsiz olmasın da. Sevdiyin insanın hansı səhvini bağışlamazdın? Dost da ola bilər burada. Dost. Çox düşündür. Arxadan zərbə vurmasın. Aha. Çox gözəl. Yəni, xəyanət xəncəri çox iti olur, o cür dediniz. Anladım. Mən sizlə razıyam, bəs siz? Elə Nur qardaşım nə dedisə, elə mən də elə bir çox sual verim. Siz kimi bir-birizə. Hə, mən çox sual verim, mənə sanal verim Allaha, mənə yorumu, lənkərana tayyidəcəm, mənə çox yorumu. Mən mahnımı oxuyum, hə? Mahnımı oxuyum, mənə çox sual verim. Əslində qalsa, hər bir insan onu, yəni, çox vaxtı deyirlər ki, məsələn, xəyanət xəncəri iti olur. Buna nə əlavə, özgüvən insan. Mən bu vaxta qədər, yəni, elə şey görməmişəm. Yəni, həqiqətən də hər zaman, yəni, hörmətimi də baxırıb bizə efir vasitəsilə, hər zaman, yəni, hörmətimi də gətirib, izzətimi də gətiribdir. Yəni, mən belə deyəm. Yəni, sizin qarşılaşdığınız insanlar həmişə sizə sadiq insanlar olur. Əlbəttə ki, bizim qarşılaşdığımız həmişə sadiq olur bizə. Və əslində belə bir söz var, deyirlər yalancının yanında həmişə yalancı dostlar olur. Oğrunun yanında oğru olur, haqlı insanın yanında həmişə haqlı insanlar olur. İmanlı insanların yanında həmişə imanlı insanlar olur. İndi yeri dəyişib olan Xurama xanım. Necə olub? Valla billahi dəyişib. Necə olub? Dəyişib də yəni, imanlı imansız olubdur, imansız imanlı olub. Bəs bayaqdan desəm, mən heç vaxt inə insanlara rastlaşmıram, nə oldu? Sən nədə sual verdin birinci? Mən sualı verdim, dedim ki, yəni, bax, bugün hər birimiz bilirik ki, səhvsiz insan yoxdur. Yəni, səhvlərdən söhbət edirik ki, kiminsə səhvini bağışlayardın mı? Dostunun hansı səhvini bağışlayardın? Sən dedin, mənim həyatımda elə bir insan yoxdur ki, mənə səhv etsin, ya məsələn, mənə xəyanət etsin. Hamısı mənə sadiqdir, hamısına da güvənirəm. Hə,
Allahın qızı, elə bildim sevgidən söhbət edirsə, mən nədir? Yoxluq, yoxsuzam. Sən ayıl da, Araz, ayıl. Öldürəcəyəl Arazı deyəsən. Hə, bax, söhbət odur. Əsas odur, bax, biraz keçəndən sonra ayıldı artıq və öz fikirlərini söylədi. Bir də Xurama xanım, mən bir sualımı satdırmaq istəyirəm. Allah, birinci üzr istəyirəm xalqımdan. Allah tala bütün balaları saxlasın. Aha. İndi bir dəqiqə hal-hazırda mənim gözəl qızlarım izləyir bizi. Türk hanımla Zəhra. Nə gözəl, Allah saxlasın balalarını. Allah bütün balaları saxlasın, aha. Allah bütün balaların həyatını xoşbaxt eləsin. Çox sağ ol. Allah sən də balanı, Zöhrəni və Zəhra, Zəhra Türkan. Allah saxlasın Zəhra balamızı, Türkan balamızı. Mən bilsən bir şey narahat edir. O düzdür, hörmət mənasında deyir sizi. Üzr istəyirəm. Əslində qalsa bu sizin öz doğma balanızdır. Yəni üzrə də ehtiyac yoxdur. Allah hər kəsin balasını saxlasın. Amin. Arzu edirəm ki, bütün evlərdə körpə səsi gəlsin. Körpə qığıltısı olsun, körpə nəfəsi olsun. Özü atalar qızlarına daha çox bağlı olur. Yəni qız gözünü açanda ilk sevdiyi insan atadır. Arzu edirəm ki, özünüz necəsizsə, öz xarakterinizə uyğun insan da gələcək gələcəkdə inşallah evlatlarınızın qarşısına çıxsın. Və bir də... Ata salamlamamışsa. Və bir də mənim bir sualım olacaq. Buradan qaynımı salamlayıram. Qərib yerdədir, Dağıstan şəhərindədir. Əzli salamlayıram. İzləyir mi bizi? Bəli, bəli, nə izləyir. Allah ona can sağlığı uzun ömür versin. Amin. Çox Allah hər kəsi qorusun. Buyur. Xuraman xanım, mən... Atam bizə baxır, söz yox, anamı dedi, öz atamı ayırmayayım da, mən atam bizə baxır. Mən ayırdım atamı, atama da demişəm, salamlamışam. Haa, salamlamışam, Allah sizi var eləsin, atamı salamlayıram, pirbirdə kişi bizə baxır. Mən atanı anadan ayırmıram, yox, Xurama xanım, bunu qoy, mən deyim, qoy, bütün hər kəs bilsin ki, o kişi bizi çox böyük əziyyət çəkib, əziyyət çəkisəksə bizi bu yerə gətiribdir, yanım. Allah onu bizim üstümüzdən böyüklüyün əski eləməsin. Mən atamı qarşısında baş ayıram, anamı qarşısında baş ayıram ki, valla, bizlərə bax bu sənəti verib, əziyyət çəkib bizlər üçün. Allah bütün valideynləri, bütün analarımızı qorusun. Çox gözəl. Və təbii ki, mən həmişə deyirəm ki, evlad o zaman xoşbəxtdir ki, onun valideynləri sağdır. Və sağlığında valideynlərimizə dəyər verək, sevək, əziz deyək. Nə olur olsun, ya ata, ya ana olmayanda insan natamamdır. Yəni, qızlara ümumiyyətlə daha çox təsir edir. Bir üzü gülür, bir üzü gülmür. Və sanki gücü olmur. Ona görə də mən həmişə deyirəm, valideynləriniz sağdırsa siz xoşbəxtsiniz. Vardır, dövlət də onların ayağındadır. Biri gəlir bir evə, yəni ibadət etmək istəyir. Deyir ki, qiblə hansı tərəfdə? Deyir, gör, anam harada eləşib, qibləm oradır. Demək ki, ananı gör nə qədər uca tutur. Ona görə də biz həmişə analarımızı, atalarımızı, doğmalarımızı uca tutaq. Çünki ana sevgisi qədər bizi kimsə sevməyəcək. İstər oğlan olsun, istər qız olsun. Yəni, ona görə də Allah bütün anaları qorusun, can sağlığı arzu edirəm hər ikinizin anasına, Allah atanızı, hər ikisini saxlasın, can sağlığı arzu edirəm. Və SMS-lərimiz çoxdur, inanın oxuya bilmirəm, çatdıra bilmirəm, çünki proqramımızı yavaş-yavaş yekunlaşdırmaq üzrəyi istəyirik ki, qonaqlarımıza da uğurlar arzu edirik. Sizə Elnur, bugün buradasız, sabah digər proqramlarda olacaqsınız. Çox sağ olun, Xurama xanım, bizi dəvət etdiyiniz üçün. Qoy verilişiniz uzun ömürlü olsun. Amin. Allah var eləsin sizlərə. Həqiqətən gözəl insansınız, gözəl xanımsınız. Çox təşəkkür, xoş sözlərə görə. Bir bəy tərəfindən xanım gözəl söz eşitəndə bilirsiniz də. Serotonin hormonu yüksəlir. Mən efirdə, mən WhatsApp-da da, mən zəyin də vurub deyirəm. Sizə təşəkkür bildirirəm ki, həqiqətən də çox gözəl bir verilişiniz var. Hər kəs izləyir bu verilişim. Mən onun üçün sizlərə təşəkkür edirəm. Vallahi həqiqətən deyirəm, çox izləməsi var bu verilişin. Bu sabah verilişini həqiqətən hər yerdən izləyirlər. Ona görə də sevilirsiniz, elə bizim rayonda da, bizim Cəlilabadda da sevilirsiniz. Başqa rayonlarda da inanıram ki, həqiqətən də çox gözəl sevinirsiniz. Özə hər yerdə dəvət edirlər. Bu yay mən ancaq gəzməkdə olacam, söz vermişəm. Əlbəttə ki. Uzun illərdə heç yerə getməmişəm, istirahat etməmişəm, vaxtım da olmayıb. Amma bu il söz vermişəm ki, istirahat edəcəm. Hara qonaq dəvət edilir, mütləq edib. Ziyarət edəcəm. Əslində qalsa, hər birimiz istirahat etməliyik, doğmalarımızla. Bir şey də qeyd edəyim ki, qoy hər kəs bunu bilsin, Xuraman xanım. Xuraman xanımın da özdə çox gözəl toy aparmaq qabiliyyəti var.
Toy aparma qabiliyyəti var da. Həqiqətən mən bunu görmüsəm gözümün şahidi olmuşam. Allah sizi var eləsin, xodama. Çox sağ olun. Toylarınızda görə bilərsiniz. İnşallah, əlbəttə ki. Sevə-sevə gələ bilərəm. Əsas odur ki, toylu büsatlı günlərimiz bol olsun. Allah xalqımızı qorusun. Bizi sevənləri qorusun. Uğurlarınız bol olsun. Heç kəs, heç kim deyə bilməz ki, hansısa bir uğuru asanlıqla əldə etmişəm. İnanın, çox vaxt deyirlər ki, kimsə tapşırdı, Elnur gəldi məsələn, oldu müğənni. Elə deyil. Elnur gələ bilər bura qədər, səhnəyə qədər. Səhnədən o tərəfə artıq kameralar Elnurun ifasını göstərir. İnsan, rentgen şüası kimidir də. Yəni biz burada əyləşmişik, bizi izləyirlər. Mən burada ha deyim, məndən yoxdur, mümkün deyil. Artıq tamaşaçı bilir mən yaxşıyam, yaxda pisəm, gözəl ifaçıyam, yoxsa yox. Ona görə də biz həmişə deyirik, istedadlı insanlar var və biz də təbii ki, Dünya Televiziyası olaraq həmişə onlara dəstək, tək mən deyilim, mənim də proqramlarımda dəvət edirəm, digər bizim aparıcılarımız da dəvət edirlər və özümüz də tanıyırıq, milyonlarla insanlar tanıyır. Bu böyük bir uğurdur. Vaxt vardı ki, efirə çıxmaq üçün insanlar necə əziyyət çəkirdi, müsabiqələrə qoşulmaq üçün insanlar necə əziyyət çəkirdi. Bu müsabiqəyə, toyların ulduzu müsabiqəsinə mən özüm şahid idim. İnsan əlinə yer yox idi, hamı müraciət edirdi. Amma artıq 16 nəfər seçildi. 500-dən 548 nəfər adam idi. Mən gözümə şahidiyam. 548 adam. İnsan müraciət etmişdi. Yəni bunların siz 16-lıqdasınız, artıq siz qalibsiniz. Yəni o proqramda iştirak etməyin özü artıq uğurdur. Ona görə də Elnur, mən sənə uğurlar arzu edirəm. Bol olsun uğurların. Var olasınız. Allah sizə ömür versin deyirəm yenə də. Çox gözəl oldu. Xoşbəxt atasınız ki, iki qızınız var. Allah saxlasın bütün balaları. Bəli, bütün balaları. Xoş oldu bu günləri. Həqiqətən Xurama xanım, xoş oldu bu günləri. Bu veriliş gözəl oldu. Var olasınız. Gözəl görməliyik ki, gözəl də olsun. Çirkablığın içindən gözəlliyi seçmək lazımdır. Elədir, əlbəttə ki, elədir. Həmişə, həmişə insanın deyil, iç dünyası. Bir daha yenə də deyirəm ki, hər birimizə uğurlar. Təşəkkür. Mən də sizə uğurlar arzu edirəm. Həyat davam edir. Odur ki, sizə və sizin kimi dostlara uğurlar arzu edirəm. Minnətdarım, bugün bizimləydiniz. SMS kodunu denən bir səs göndərsinlər də sənə. 6-dır da, SMS kodum 6-dır. Elə də dedin, hələ də ayılmamısan, ne sən araz? Yorğunam da, bir həftədir darbadar toyduyam, Allah razı. Əsərimiz, proqramımızı yekunlaşdırırıq bugündür. Qismət olsa, yenə görüşünüzə gələcəm. Sabah günaydın deyəcəm. Gününüz aydın olsun, əhvalınız gözəl olsun. Görüşmə ümidi ilə siz sağ, biz isə salamat olaq. Sonda isə Arazdan bir ifa işləyək. Buyurun. Hicran nedir?